Bismillah, alhamdulillah, və salatu və səlamu alə rasulillah və alə alihi və sahbihi əcma'in. Allahümme allimnə mə yənfə'unə və anfə'unə bimə alləmtənə və zidnə ilmə. Əmmə bəd, əziz qardaşlar və bacılar, artıq Ramazanın yarısından çoxunu geridə qoymuşuq. Və günlər keçdikcə fürsət də azalır, vaxt da azalır. Və bu qalan günlərdə çalışmaq lazımdır ki, Ramazanı daha da səmərəli istifadə eləyək. Əgər hansısa əməlləri, salih əməlləri az edirdiysə, çalışmaq lazımdır onları çoxaldaq. Yox, çox edirdiysə, onda daha da çox eləmək. Və əsas fikir veriləsi məsələlərdən biri, əsas Ramazan ayına xas olan əsas ibadətlərdən biri Quranı çox oxumaqdır. Qurani kərimi Allahın kəlamını hər bir vaxtda müsəlman oxumalıdır. Lakin Ramazan ayında bu daha da yəni lazımlı bir şey olur. Çünki Ramazan ayı Qurani kərimin nazil olduğu bir aydır. Allah Teala buyurub, Şəhru Ramazan əlləzi unzilə fihil Qur'an. Qur'an Ramazan ayında nazil olmuşdur. Və Qur'an Qədr gecəsində nazil olmuşdu. İnnə ənzəlnəhu fi leylətil qadr. Biz onu Qədr gecəsində nazil etdik. Və Qədr gecəsi də bildiyimiz kimi Ramazan ayındadır. Quran-ı kərimi oxumaq, tilavət eləmək çox əzəmətli bir ibadətdir. Və Quranla məşğul olan insan, onu öyrədən və onu öyrənən insan, müsəlman, insanların ən xeyirlisidir. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Osman radiyallahu anhunun rəvayət etdiyi hədisdə Xeyrukum mən təalləməl Qur'anə və əlləməhu buyurub. Sizin ən xeyirliləriniz Qur'anı öyrənən və öyrədəndir. Hədisi Buxari rəvayət edib. Biz də çalışaq ki, Ən xeyirli vaxtda, ən xeyirli ayda, ən xeyirli insanlardan olaq. Quranı öyrənək və öyrədək. Quran oxumağı çoxaldaq. Quranın əhlindən olaq. Quranın əhlindən olan kəs Allahın əhlindən olmuş olur. Çünki Allah elçisi sallallahu aleyhi və səlləm belə buyurub, İnnə lillahi əhlinə minənnəs. Həqiqətən, İnsanların arasında Allahın əhli olanlar var. Və ondan soruşulur ki, onlar kimdir, ey Allahın elçisi? O da belə buyurur, Əhlül Qur'an, hum əhlullahi və xassatuh. Quran əhli, onlar Allahın əhli və xas insanlarıdır, yəni xas, yaxın, ona yaxın olan insanlardır. Bu hədisi, İbn-i Məcə, Əhməd, Həkim rəvayət eləyiblər və Şeyx Albani onun səhih olduğunu deyib. Və görün, necə də böyük bir şərəfdir. Allah Teala Quran əhlini öz əhli adlandırır və özünün yaxınları, özün xas insanları adlandırır. Yəni, təsəvvür eləyin ki, hər birimizin xas insanları Ona yaxın olan insanları var və onlar bizə ən sevimli olan insanlar olur. Və həmçinin də Allah Taalanın məsəli hamısından ucadır və Allah Taalanın əhli və xas insanları da Quran əhlidir. Ona görə çalışmaq lazımdır ki, bu şərəfli adı, bu şərəfli vəsfi əvvəl də qazanmamışlıqsa bu ayda, bu aydan qalan günlərdə qazanaq. Başqa bir hədisdə, Buxari və Müslimin rəvayət etdiyi hədisdə, Əbu Musa Əl-Əşəri radiyallahu anhu, Peyğəmbərimizin sallallahu aleyhi və səlləm belə dediyi rəvayət edir. Məsəlül mu'mini ləzi yaqra'ul Qur'an, məsəlül ətrüccə, rihuhə tayyibun və ta'muhə tayyib. Və məsəlül mu'mini ləzi lə yaqra'ul Qur'an, kəməsəlit tamrah, Lə rihə ləhə və ta'muhə xulu.
Allah elçisi sallallahu aleyhi ve sellem buyurub, Quran oxuyan möminin məsəli ətrucə meyvəsinin məsəli kimidir. Ətrucə də, qardaşlar, gözəl iyə və gözəl dada malik olan bir meyvədir. Sitrus meyvələrindəndir və sitron deyilir ona, elmi adı sitron meyvəsidir və hardasa yəni biraz böyük həcmdə olur və limon, portağal, yəni bu meyvələrə oxşayan grapefruit, yəni bu meyvələrə oxşayan bir meyvədir, lakin onlar deyil. Onlardan fərqli bir meyvədir. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Quran oxuyan müsəlmanı o meyvəyə bənzədir və sonra deyir ki, rihuha tayyibun və ta'muha tayyib. Yəni onun həm iyi gözəldir, həm də dadı gözəldir. Sonra da buyurur ki, lakin Quran oxumayan möminin misalı isə xurmanın misalıdır. Onun iyi yoxdur, lakin dadı gözəldir, dadı şirindir. Yediyimiz, iftar açdığımız xurmaya fikir versəz, onun iyi yoxdur, lakin dadı şirindir. Lakin o sitron meyvəsi isə nədir? Həm dadı gözəldir, həm də iyi gözəldir. Demək, Quran oxuyanla oxumayanın arasında Peyğəmbərimiz sallallahu aleyhi və səlləm oxşatmayla belə bir fərq qoymuşdu. Bizim sələflərimiz də, səhabələr, tabiinlər də və həmçinin onlardan sonra gələn salih müsəlmanlar da Qurani kərimin fəzilətini, Qurani kərimin oxumağın fəzilətini, həmçinin Ramazan ayında daha çox Quran oxumaq lazım olduğunu gözəl başa düşürdülər. Və onlar Peyğəmbərimizə sallallahu aleyhi və səlləm ən gözəl şəkildə tabi olan kəslər idi. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hər gecə Cəbrail əleyhissalamla bir yerdə Quran oxuyardı, Quran öyrənərdi. Və ona görə də sələf salih Ramazan ayında başqa ibadətlərdən daha çox Qurana fikir verədilər və başqa elmləri bir müddətlik saxlayaraq Quranla məşğul olardılar. Və onlardan belə nəqillər, belə rəvayətlər bizə çox gəlib çıxıb. Məsələn, Zuhri rəhməhullah, ondan Ramazanda əməl eləmək barədə soruşulur. Və o da deyir, İnnəmə huvə tilavətül Qur'an və it'amut ta'am. O deyir, yalnız Quran oxumaq və yemək yedirtməkdir. Yəni, demək istəyir ki, Ramazan ayında ən çox fikir veriləsi lazım olan əməllər Quran oxumaq və yemək yedizdirmək, oruç tutanlara iftar verməkdir. Həmçinin bunu da, yəni bu əsəri İbn Rəcəb rəhməhullah Vəzaif Ramazan kitabında gətirir və başqa bir əsərdə gətirir və deyir ki, Abdurrazzaq, yəni Abdurrazzaq Sanani, Musannəf kitabının sahibi, İmam Seuri'dən, Sufyan Seuri'dən rəvayət eləyir ki, Ramazan girəndə vacib ibadətlərdən başqa bütün ibadətləri saxlayardı, tərk eləyərdi və Quran oxumaqla məşğul olardı. Və həmçinin sonra da deyir ki, İmam Məlikdən rəvayət olunur ki, Ramazan girəndə elm məclislərindən qaçardı. Yəni, elm məclislərində oturmazdı və mushafdan Quran oxumaqla məşğul olardı. Və burada da qeyd eləyim ki, fayda kimi alimlər deyirlər ki, mushafdan Quran oxumaq, əzbərdən Quran oxumaqdan daha fəzilətlidir, daha yaxşıdır. Çünki insan ola bilər Quranı əzbər bilsin, lakin daha yaxşıdır ki, yenə də Quran oxuyanda, ibadət kimi Quran oxuyanda, Qurandan oxusun, yəni mushafdan oxusun. Çünki mushafdan oxuyanda
Alimlər deyirlər ki, gözlərlə də Qurana baxırsan, Musafa baxırsan və bu da bir ibadətdir. Və ona görə də deyirlər ki, daha əfzəl odur ki, Musafdan oxunsun. Əbu Nüaym rəhməullah Hilyatul Əvliyədə rivayət edir ki, Əsvad rəhməullah Ramazanda hər iki gecədə Quranı xətm eləyərdi və Ramazandan qeyri günlərdə isə hər altı gecədə xətm eləyərdi. Həmçinin rəvayət eləyir ki, Qatədə rəhməhullah hər yetdi gecədən bir Quranı xətm eləyərdi və əgər Ramazan gələrdisə, onda Quranı hər üç gecədə bir dəfə xətm eləyərdi və Ramazanın son 10 gecəsi gələrdisə, onda hər gecə bir dəfə Quranı xətm eləyərdi. Və bu rivayətlər sələflərdən, sələf alimlərindən çoxdur. Bir çoxu barədə rivayətlər olunur ki, onlar hər gecədə Quranı xətm eləyərdilər və ya iki gecədən bir və ya üç gecədən bir, hətta bundan da az, bir gündən də az müddətdə gələn rivayətlər var. Və bu rivayətləri oxuyanda insanın ağlına sual gəlir ki, əgər Quran oxumaq, Quranı oxuyub qutarmaq 3 gündən artıq 3 gündən əksik bir vaxtda bəyənilmirsə, çünki tez-tez oxuyaraq onu tədəbbür eləmək olmur, fikirləşmək olmur, hərflərin məxrəclərini düzgün çıxartmaq, onların haqqını vermək çətin olur. Yəni bu cəhətdən əgər məkruhdursa, bəyənilməyəndirsə, onda bəs necə olur ki, bu alimlər, bu sələflər belə qısa vaxtlarda, bir gündə, hətta bir gündən də az vaxtda Quranı xətm eləyərdilər. Və bu qeyd elədiklərim də Peyğəmbərimizin sallallahu aleyhi və səlləm 3 gündən az bir müddətdə bizə Quran oxumaqdan çəkindirməyinin səbəbi idi. Bunu özü də buyurur, yəni bəyan eləyir. Tirmizi, Əbu Davud, İbn-i Məcənin rəvayət elədiyi hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur, Lə yafqahu mən qara əl-Qur'anə fi aqal min sələs. 3 gecədən, 3 gündən az müddətdə Quran oxuyan başa düşmür. Hədisi Şeyx Albani səhirləşdirmişdi. Başqa bir hədisdə isə, bu hədisi də bayaqki hədis kimi Abdullah ibn Amr radiyallahu anhuma rivayət eləyir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur, İqra'ul Qur'anı fi şəhər. Quranı bir ayda oxuyun. Yəni bir ay ərzində xətm eləyin. Və sahabi ona, Abdullah ibn Amr ona deyəndə ki, mən özümdə güc hiss eləyirəm, yəni bundan az müddətə bitirə bilərəm. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem hədisin sonunda buyurur, Fəqra'hu fi səb'in və lə təzid alə dəlik. Onu, yəni Quranı 7 gecədə oxu və bundan çox eləmə. Və bu da Buxari və Müslim rəvayət elədiyi hədisdir və burada da Peyğəmbərimiz sallallahu aleyhi ve sellem 7 gündən az bir müddətdə Quranı xətm eləməyi, yəni qadağan etmişdi. Və o bir hədislə də cəm eləsək, 3 gündən az bir müddətdə Quranı xətm eləmək bəyənilmir. Lakin alimlər buna şərh verərkən bəzi istisnalar eləmişlər. İbn Rəcəb rəhiməllah Lətaif kitabında gətirir ki, Quranı 3 gecədən az bir müddətdə oxuyub qutarmağı xətm eləməyə olan qadağa bunu daim etməyə, davamlı olaraq etməyə aiddir. Lakin fəzilətli vaxtlarda, məsələn Ramazan ayında və xüsusən də Qədir gecəsi ehtimal olunan, Qədir gecəsinin olması ehtimal olunan gecələrdə və ondan başqa fəzilətli yerlərdə, məsələn, Məkkə əhlindən olmayan bir kəsin Məkkəyə gəldikdə
müstəhəbdir ki, yaxşıdır ki, Quran oxumağı artırsın. Çünki bu fürsətdən istifadə eləsin, fəzilətli vaxt və ya fəzilətli yer fürsətindən istifadə edərək Quranı daha çox oxusun. Və bu da sonra deyir ki, İmam Əhmədin, həmçinin İshaqın, İmam İshaqın İbn Rahuyə və başqa imamların rəyidir. Və buna da deyir ki, başqalarının, yəni başqa imamların əməli də buna dəlalət eləyir. Yəni onların 3 gecədən az bir müddətdə xətm eləmələri onu göstərir ki, onlar belə başa düşmüşdülər qadağanı. Və son olaraq Quran oxumağın bəzi ədəblərini sizə xatırlatmaq istəyirəm. Onlardan birincisi və ən mühümlərindən olan biri odur ki, Qurani Kərimi yalnız qiraət ilə, yalnız oxumaqla oxuyub keçmək yox, onu oxuyaraq mənasını başa düşmək və onu barədə fikirləşmək, düşünməkdir. Ondan ibrət almaqdır. Allah Taala bizə Quranda bir çox yerlərdə Qurani Kərimi tədəbbür eləməyi, onu fikirləşməyi, fikirləşərək oxumağı əmr eləyib və buyurub, Əfələ yətədəbbərunəl Quran, onlar Quranı tədəbbür eləmirlərmi? Qurani Kərimi təkcə oxumaq yox, onu başa düşmək, onu tədəbbür eləmək və ona əməl eləmək lazımdır. Necə ki, Həsən bin Ali radiyallahu anhümə buyurub, İnnə mən kənə qabləkum rəəvul Qur'anə rəsailə min Rabbihim. Deyir, sizdən əvvəl olanlar, yəni səhabələri nəzərdə tutur, Qur'anı Rəblərindən olan məktublar, mesajlar, yəni məktublar, xəbərlər kimi qəbul eləmişdilər. Fəkənu yətədəbbərunəhə billeyl və yətəfəqqədunəhə finnəhar. Və onlar bu mesajları, bu məktubları gecə olarkən tədəbbür edərdilər, oxuyub düşünərdilər və gündüz isə onları axtarardılar, yəni onlara əməl etməyə can qoyardılar, əməl etməyə çalışardılar. Və bu əsəri də İmam Nəvəvi Rəhməllah Ət-Tibyan fi Ədəbi Həmələtil Qur'an kitabında gətirmişdi. Qurani Kərimi oxumağın ədəblərindən ikincisi də niyyəti Allah üçün ixlaslı etməkdir. Başqa ibadətlərdə olduğu kimi, bu ibadətdə də niyyətin çox böyük əhəmiyyəti var və bu ibadəti də hər bir insan Allah üçün eləməlidir. Allah Taala buyurur, فَعْبُدِ اللّٰهَ مُخْلِصًا لَهُ الدِّينَ Əz-Zümər surəsi 2-ci ayda buyurur ki, dini Allaha ixlaslı tutaraq ona ibadət elə. Qurani Kərimi oxumağın ədəblərindən üçüncüsü isə onu təharətli halda oxumaqdır, dəstəmazlı halda oxumaqdır və bu da Allahın kəlamını əzəmətləndirmək deməkdir. Daha bir ədəblərdən biri, dördüncüsü, Qurani Kərimi pis, murdar yerlərdə oxumamaqdır, onu təmiz yerlərdə oxumaqdır. Onu aşağı tutmamaq, yəni onun şəhnini aşağı tutmamaq, ona qarşı hörmətlə yanaşmaq və onu əzəmətləndirmək. Sonra ədəblərdən beşincisi də odur ki, Qurani Kərimi oxumamışdan oxumağa başlayanda qovulmuş, lənətlənmiş şeytandan Allaha sığınmaq. Çünki Allah Taala buyurur, فَإِذَا قَرَأْتَ الْقُرْآنَ فَاسْتَعِذْ بِاللَّهِ مِنَ الشَّيْطَانِ الرَّجِيمِ Quran oxuyarkən qovulmuş şeytanın şərrindən Allaha sığın. Həmçinin ədəblərdən növbəti ədəb, Qurani Kərimi oxumağın ədəblərindən 6-cı ədəbdə odur ki, Quran oxuyarkən səsi gözəlləşdirmək.
və Quranı hərflərinin haqqını verərək, gözəl şəkildə və gözəl səslə oxumaq. Lakin gözəl səslə oxumaq o demək deyil ki, müğənni kimi oxumaq, onu musiqiyə bənzətmək də olmaz. Lakin insan əgər bacarırsa, bu qüdrəti varsa, gözəl səslə Quranı oxumalıdır. Sonra ədəblərdən yeddincisi də odur ki, Qurani Kərim oxuyarkən gözəl şəkildə, gözəl formada və qibləyə tərəf oturaraq və gözəl şəkildə oturaraq oxumaq. Lakin o demək deyil ki, insan yorularsa və ya qüdrəti çatmazsa, aciz olarsa, uzanan yerdə və ya sökənən yerdə və s. oxuya bilməz. Yox, bunlar hamısı icazəlidir. Lakin ən gözəli odur ki, qibləyə tərəf oturaraq, başını aşağı salaraq, təvazökar halda Allaha özünün zəlil olduğunu, yəni biruzə edən halda Qurani Kərimi oxumaq. Və Qurani Kərimin bugün zikr edəcəyimiz sonuncu ədəbi də odur ki, Qurani Kərimdə olan səcdə ayələrini oxuduqda səcdə edək. Bilirsiniz ki, Qurani Kərimdə bir neçə 15 ədəd səcdə ayəsi var ki, o ayələrə çatdıqda müstəhəbdir, yaxşıdır ki, Quran oxuyan kəs və həmçinin onu eşidən kəs səcdə etsin. Və bunu da etmək müstəhəbdir və Qurani Kərimin ədəblərindəndir, Qurani Kərimi oxumağın ədəblərindəndir. Və həmçinin başqa ədəblər də ola bilər, alimlər başqa ədəblərdə zikr eləyirlər, lakin ən əhəmiyyətli, mühüm ədəbləri qısa olaraq nəzərinizə çatdırdım. Və Allah Taaladan istəyirəm ki, bizi onun kəlamını oxumağı və onu tədəbbür eləməyi və onun razı qaldığı şəkildə onun kəlamını oxumağı bizi müvəffəq eləsin. Və həmçinin Allahdan istəyirəm ki, Qurani Kərimlə bizə hidayət versin, Qurani Kərim bizim hidayətimizə səbəb eləsin və onunla bizi zülmətlərdən nura çıxartsın və Allahdan istəyirəm ki, Qurani Kərimi bizim hüccətimiz eləsin, bizə qarşı hüccət eləməsin və onunla, yəni Quranla bizim dərəcələrimizi artırsın. Subhanak Allahumma bihamdik, əşhədu ən lə iləhə illə əntə. Estağfurullah ve tövbe ileyk. Allahümme salli ve sellem ala nebiyyina Muhammed.